Hər vaxtınız xeyir olsun. STV xəbərinin saat 13:00 olan buraxılışını təqdim edirik. İlk materialımız yırtıq barəsində olacaq. Ümumiyyətlə, bu ifadəni çox tez-tez eşidirik. Yırtıq əslində fəqərə arası diskin nüvəsinin onurğa kanalına doğru çıxması ilə xarakterizi olunan degenerativ nevroloji bir xəstəlikdir. Və yırtıq onurğa kanalının içərisində olan onurğa beyni, onurğa qişaları və sinir kök hüceyrələrinə təsir, kökçüklərinə təsir eləyir, qıcıqlandırır və xəstələrdə müvafiq şikayətlər yaradır. Yırtığın əməliyyat olunması hansı etapda aparılır və ümumiyyətlə onurğa fəqərələrindəki əməliyyatlarla bağlı daha ətraflı bizə Fərid Yusif Baku City Hospitaldan birbaşa xəbər verəcək. Hər vaxtınız xeyir, dəyərli Səhiyyə TV izləyiciləri. Bugün Baku City Hospitaldan növbəti əməliyyatı təqdim edirik. Əməliyyatı Emin Yaqubov icra edir. İstəyərdim ətraflı məlumatı elə doktorun özündən alaq. Doktor, icra etdiyiniz əməliyyatla bağlı istəyərdik məlumat verərdiniz bizə. Xəstə nə zaman daxil olubdur, neçə yaşı var? Salam, mən də sizləri salamlayıram. Xəstəmiz 35 yaşında Baku City Hospitala noyabr ayının 22-ci tarixində qəbul olunub. Şikayəti belində olan kəskin ağrılar olmuşdur və xəstə zədə alıb. Yıxılaraq zədə alan bir xəstəmizdir. Müayinə olunmuş, müayinə nəticəsində 3-cü bel fəqərəsinin kompresyon qeyri-stabil fəsadlaşmamış sınığı diaqnozu qoyulmuşdur. Xəstəyə müayinə aparılmış, yəni kompüter tomografik müayinəsi aparılmış. Qeyri-sabit sınıq olduğuna görə xəstəyə cərrahi əməliyyat aparılması qərarı alınmış. Hal-hazırda xəstəmizə cərrahi əməliyyat aparılır. Onurğanın fiksasiyası 3-cü bel fəqərəsi sınıb L4-L2 transfezikulyar fiksasiya əməliyyatı onurğanı sabitləşdirici bir əməliyyat hal-hazırda aparılır. Belə əməliyyatlar sabitləşdirici transfezikulyar fiksasiya əməliyyatı çəkər bir saat civarında davam edir. Doktor, əməliyyat sonrası xəstə nələrə diqqət etməlidir? Əməliyyat sonrası xəstələr rejimə diqqət eləməlidir. İlk əvvəldə yarası sağlanana qədər yaraya qulluq olunmalıdır, düzgün qulluq olunmalıdır. Yəni, gigiyenik qaydalara, yaralara düzgün qulluq olunsun. Sonra da gündəlik yaşam şəraitində də xəstələr özlərini qorumalıdırlar, ağır fiziki yükdən bir müddət qorunmalıdırlar. İndi isə sizə xərçənglə mübarizədəki yenilikdən məlumat verəcəyik. Belə ki, ağrı kəsicinin xəstəlik əleyhinə xüsusiyyətlərə malik olduğu aşkar edilib. Hansı ağrı kəsicidən gedir söhbət? Tibbi prosedurlar zamanı tez-tez yerli ağrı kəsici kimi istifadə edilən lidokain preparatı xərçəng hüceyrələrinin öz-özünə məhv olmasına səbəb ola bilər. Bəli, 2023-cü ilin aprelində aparılan böyük bir araşdırma xəstələrə əməliyyatdan əvvəl lidokain yeridildiyi təqdirdə döş vəsinin xərçəngi zamanı sağ qalma ehtimalını artırdığını göstərib. Lakin bu effektin mexanizmləri məlum deyil. Yeni tədqiqatda alimlər müəyyən ediblər ki, bu dərman müxtəlif xərçəng hüceyrələrində bol miqdarda olan acı dad reseptoru T2R14 reseptorunu aktivləşdirir. T2R14 reseptorunun aktivləşməsi apoptoz xərçəng hüceyrələrinin özünü məhv etməsi prosesini işə salır. Nəticədə T2R14 orqanizmə ağızda acı dad hiss etməyə kömək etsə də bu reseptorun bədənin digər hüceyrələrdəki funksiyası aydın deyil. Həmçinin T2R14 reseptoru aktivləşdirən bir çox dərman vasitələri də var. İndi onların xərçəngi müalicəsinə tətbiq edilə bilər. Lidokainin xərçəngi müalicə edə biləcəyini deməsək də, onun baş və boyun xərçənginin müalicəsində üstünlük verə biləcəyi ehtimalı bizi ruhlandırır deyə alimlər araşdırmalarının nəticələrinə əsasən bildiriblər. Və bu materialımızda isə Şahnum Qasımova bizə hamiləlikdə, daha doğrusu təhlükəli hamiləlikdən danışacaq. Ümumiyyətlə bilirsiniz ki, hamiləlik bir qadının təhlükəli bir dönəmidir. Çünki o canında bir can daşıyır və həm özünə, həm də gələcəkdə dünyaya göz açacaq uşağa, övlada, bir mələyə qulluq eləməlidir. Bəs hamiləlikdə nələr təhlükəlidir? Ümumiyyətlə, hansı xəstəliyin daşıyıcıları və hansı yaşda hamiləlik təhlükəlidir? Bütün bunlar barəsində daha ətraflı Şahnum Qasımovadan işləyək.
35 yaşdan yuxarı hamilə qadınlarda təzyiqin artması, hamiləlik diabeti körpələrdə xromosom anomaliyaları riski daha yüksəkdir. Bunu SV xəbəri açıqlamasında ginekoloq Natavan Axundova deyib. Onun sözlərinə görə, əgər hamilə qadının ürək xəstəliyi varsa, bu həm anada xəstəliyin irəliləməsinə, həm də uşaqda ürək probleminin olmasına səbəb ola bilər. Xüsusilə artıq çəkili qadında hamiləlik zəhərlənməsi kimi tanınan gestasyonal hipertoniya riski daha yüksəkdir. Gələcək anada epilepsiya, ürək, ağciyər, qaraciyər xəstəlikləri, bütün sistem xəstəlikləri risklidir. Nəticədə bu da uşağa mənfi təsir edə bilər. Hamiləlik zamanı meydana çıxan, istər hamiləliklə bağlı, istər də hamiləliklə əlaqəli olmayan problemlər, yəni ekstragenital xəstəliklərin hamiləliyin gedişinə təsiridir. Bu, nəinki hamiləliyin gedişinə təsir göstərir həmin xəstəliklər, öz növbəsində hamiləlik də həmin xəstəliklərin gedişini ağırlaşdırır. Məsələn, ürək damar sistemi xəstəliyi olan hər hansı bir pasiyentin hamilə qalması zamanı, xüsusilə hamiləlik böyüdükcə, həmin xəstəliyin problemləri üzə çıxır. Yəni, ürək çatışmazlığı dərinləşə bilər və dekompensasiya mərhələsinə çata bilər. Belə bir hallarda biz hətta hamiləlik inkişaf etsə belə, hamiləlik pozmalı oluruq, ona görə ki, qadının həyatı təhlükə qarşısındadır. Son illər belə problemli hamiləliklər içərisində hamiləliyin ikinci yarısında rast gəlinən və təzyiqlə içindikdə zülal ifrazilə müşahidə olan problemlərə daha çox rast gəlinir. Buna hamiləlik hipertensiv vəziyyətləri deyirlər. Həkimin sözlərinə görə yüksək təzyiqin olması hamiləlik vaxtı dölün inkişafının ləngiməsinə, hətta ananın da ölümünə səbəb ola bilər. Təzyiqin 140-90 mm cəvə sütunundan yüksək olduğu hallarda zülal sidikdə 0,3 gram litr sutkadan artıq olduqda və ya ona bərabər olduqda artıq biz hamiləlik hipertenziyası, xüsusilə preeklampsiya diaqnozunu qoya bilərik. Mən deyərdim ki, preeklampsiya hamiləyin ən təhlükəli fəsadlaşdırmalarından biridir. Bu, ana ölüm strukturunda da əsas yer tutur. Xüsusilə onun ağır formaları ana ölüm strukturunda, hətta dölün bətin daxili ölümünün strukturlarında çox böyük rol oynayır və nəinki ölümə səbəb olmasa belə, perinatal xəstələnmənin də əsasında mühüm bir rol oynayır. Belə ki, belə pasientlərdən doğulmuş uşaqlar hipertrofik olurlar, çəkiləri aşağı olur, sonradan funksional yetişməmiş olurlar, onların sonradan ağciyər problemləri, görmə problemləri, eşitmə problemləri yarana bilər. Qeyd edək ki, uşağın çəkisinin 4 kilo 500 qramdan yuxarı olması doğuşda bəzi arzuolunmaz problemlərə səbəb ola bilər. Bunun üçün körpənin sağlam inkişafı, anadan adekvat qan axması lazımdır. Qan axınında problem olduqda adekvat oksigenləşmə və inkişaf olmaya bilər. Eyni zamanda uşaqda olan bütün struktur xromosom və genetik xəstəliklər riskli hamiləliklər hesab edilir. Şahnun Qasımova, İSV Xəbər. Və Rusiyada maraqlı bir hadisə baş verib, bu barədə məlumat verək ki, Rusiyada qadın uydurduğu uşağa görə 9 il müavinət alıb. Fərasətə bax qadında. Rusiyanın Moskva şəhərində qadın uydurduğu uşağa görə 1 milyondan çox rubl qazanıb. Məlumata görə, Hava adında qadın 2014-cü ildə hələ 21 yaşı olanda işləməyərək yaşamaq üçün 100% işləyəcək sxem qurub. O, hansısa yolla mövcud olmayan uşaq üçün saxta doğum haqqında şəhadətnamə alıb, ona Lyuba adını verib və bütün sənədləri Basmanlı rayonu sosial müdafiə şöbəsinə aparıb. Orada gənc anaya, övladına qulluq etmək üçün sosial müavinət təyin olunub. Hava 9 il bu müavinət hesabına yaşayıb. Onun etdiyi fırıldaq yalnız indi üzə çıxıb. Çox maraqlıdır ki, indi üzə çıxıb. Deməli, polis tərəfindən saxlanılıb, büdcəyə dəyən ziyanı hesablanıb, ümumilikdə qadın bu illər ərzində təxminən 1,2 milyon rubl büdcəyə ziyan vurub. Heyf ki, xanımın bu fırıldağının necə üzə çıxdığı barəsində məlumat verilməyib, çox maraqlıdır. Bax belə, bu saata çatdırmaq istədiyimiz xəbərlər bunlardan ibarət idi. Saat 17-də yenidən görüşmək, ümidlə özünüzə və yaxınlarınıza yaxşı baxın.